Zəfər günü münasibətilə səhər saat 9-dan günorta saat 1-ə qədər Bakı şəhərinin müxtəlif küçə və prospektlərində hərbi orkestr müşayiəti ilə şəxsi heyətin yürüyüşü nəzərdə tutulur. Bununla bağlı paytaxtda bəzi küçə və prospektlər müvəqqəti bağlı olacaq. Bunun real açıqlamasında Bakı şəhər Dövlət Yol Polisi İdarəsinin rəsmisi Araz Əskərli bildirdi. Qeyd edək ki, 4 marşrut üzrə hərbi kolonların hərəkəti nəzərdə tutulub. Birinci marşrut Heydər Əliyev Sarayı, Bülbül Prospekti, Nizami Kino Mərkəzi, Neftçilər Prospekti, Azadlıq Meydanı istiqamətində. İkinci marşrut Şəhidlər Xiyabanı, Alov Qüllələri Kompleksi, İçəri Şəhər Metrosu, Qala Qapısı, Azərbaycan Dövlət Kukla Teatrı, Azneft Dairəsi, Bəhram Gür Heykəlinin qarşısına dək. Üçüncü marşrut Musabəyov Parkı, Abdurrahim Bey Haqqıverdiyev Küçəsi, Hüseyin Cavid Prospekti, Hüseyin Cavid Parkı, Parlament Prospekti, Şəhidlər Xiyabanı. Dördüncü marşrut isə Star İdman Əyləncə Kompleksi Mərkəzindən Səməd Vurğun Küçəsi, Zabitlər Parkı, Bakı Dövlət Sirki, Heydər Əliyev Sarayı, Nəsimi Heykəli və Neftçilər Prospekti istiqamətində olacaq. Sözü gedən küçə prospektlərdə hərbi orkestr müşayiəti ilə şəxsi heyətin yürüyüşü müddətində yollar bağlı olacaq. Araz Əskərli həmçinin qeyd etdi ki, tədbirin yüksək səviyyədə təhlükəsiz şəraitdə keçirilməsi üçün həmin istiqamətlərdə avtomobillə yola çıxmamaq xahiş olunur.